Hər vaxtınız xeyir olsun. Azad, demokratik, dünyəvi dəyərlərə söykənən müstəqil Respublikanın yarandığı gündə, 28 may Respublika günündə xoş gördük. Komandamız bugün yenə də maraqlı, eyni zamanda maarifləndirici reportajlar hazırlayıb. Onları təqdim etməzdən öncə ünvanımızı xatırlatmaq istərdim. Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. Cəmi bir neçə gündən sonra qədim şəhərimizdə üşütüyən validlərin şahidi olacağıq. İyunun 4-dən 6-sına dək Bakı şəhər halqasında 5-ci dəfə nümayiş olunacaq Formula 1 Azərbaycan Grand Prix-si koronavirus pandemiyası səbəbindən bu il qapalı qaplar arxasında keçiriləcək. Yarış zamanı avtomobillərin hərəkətinin təhlükəsizliyini təmin etmək məqsədi ilə bəzi küçə və prospektlər bağlanacaq. Həmçinin istiqaməti dəyişdiriləcək. Ətraflı Şəbnəm Xeyrullanın reportajında. Paytaxtımızın 5-ci dəfə Formula 1 yarışını qəbul etməsinə sayılı günlər qalıb. 4-6 iyun 2021-ci il tarixlərində Formula 1 Azərbaycan Grand Prix-si ilə əlaqədar şəhərin mərkəzi küçə və prospektlərində nəqliyyat axınının idarə olunması üçün vahid fəaliyyət planı hazırlanıb. Plana əsasən Formula 1 yarışının keçirilməsi ilə əlaqədar olaraq trekin keçdiyi və onun ətrafındakı küçələrdə nəqliyyatın hərəkəti 31 may gecə saat 1:00-dan etibarən 8 iyun səhər saat 6:00-dək dayandırılacaq. Lakin artıq bir neçə küçədə hazırlıq işləri ilə əlaqədar dəyişikliklər var. Formula 1 Azərbaycan Grand Prix-sinə hazırlıq işləri davam edir. Hazırda olduğum yer Azadlıq Prospekti və Üzeyir Hacıbəyli küçəsinin kəsişməsidir. Burada yolun hərəkət istiqamətində sol tərəfdən iki zolaq daraldılıb. Sürücülərdən bu yerlərdə maşınlarını parklamamaqları xahiş edilir. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi Formula 1 Azərbaycan Grand Prix-si ilə əlaqədar sürücülərə müraciət edərək istiqaməti dəyişdiriləcək küçələr haqqında məlumat yayıb. F1 halqası istiqamətində Kövkəb Səfərəliyeva, Rixat Zorge, Puşkin, Bülbül, Səməd Vurğun, Teymur Elçin, Mehdi Hüseyin, Lermontov, Azərbaycan, Mikhail Hüseynov, Zərgər Palan, Murtuza Muxtarov, Şeyx Şamil, Afiyyədin Cəlilov, Yusif Səfərov adına küçə və prospektlərdə avtomobillərin hərəkət istiqaməti dəyişdirilir. Afiyyədin Cəlilov, Mehdi Mehdizadə küçələrindən Yusif Səfərovla kəsişmədən hərəkət sağa, Yusif Səfərov küçəsindən sağa yalnız 28 may küçəsinə, 20-ci sahib Bayıl qəsəbəsi və Bayraq meydanı yanından hərəkət edənlər Bayıl qəsəbəsinin daxili yolları ilə Neftçi Qurban və Xanlar küçəsi istiqaməti üzrə Parlament prospektinə, Bakı Salyan Ələt yolunda isə hərəkət Lökbatan dairəsindən 3-cü kənar dairəvi yolla Yasamal rayon arasından keçməklə, Bakı Zığ yolu 8 noyabr, eləcə də Havalimanı Heydər Əliyev prospektlərindən mərkəzə doğru hərəkət edənlər Nəcəf Qul Rəfiyev, Babək prospekti 10-cu zavod dairəsindən Nərmanov rayon arasından keçərək Fətəli Xankoyski küçəsi ilə, Mehdi Hüseyin küçəsindən Lermontov küçəsinə hərəkətin əksinə və Axındov parkı ərazisi ilə Əhməd Cavad küçəsinin əksinə hərəkət nəzərdə tutulur. Üzeyir Hacıbəyev küçəsinin kəsişməsindən Füzuli küçəsinin kəsişməsinə dək Səməd Vurğun küçəsində iki istiqamətli hərəkət müəyyənləşdirilmişdir. Avtomobil sürücülərindən 31 may 8 iyun tarixlərində mərkəz istiqamətində hərəkətlərini məhdudlaşdıraraq ictimai nəqliyyata üstünlük vermələrini xahiş edirik. Artıq sürücülər də bu məlumatlardan xəbərdardılar və qarşıdakı günlərə hazırdılar. Xəbərimiz var, Xaqani, Üzeyir Hacıbəyov bağlı olacaq. Hansı bağlı olacaq, onlara ilə girməyəcək. Başqa yoluna sürəcək maşınlar. Gündə burada oluruz, elə bilirik, Xaqanidir, Bərfəliyevadır, Üzeyir Hacıbəyovdur, bunlar bağlı olacaq. Həmin günlər nə edəcəksiniz, necə edəcəksiniz? Evdə dincələcəyik, nə qara. Yollar yaxşı nizamlayırlar, heç olmayan, yol hərəkəti qaydalarına. Zaten yol polisləri sağ olsunlar, sos olsunlar. Vallahi. Yoxsa elə belə çətin məsələdir. Əhalidən müvəqqəti xarakter daşıyan dəyişiklikləri və məhdudiyyətləri anlayışla qəbul etmələri, ciddi zərurət olmadığı halda şəxsi nəqliyyat vasitəsi ilə şəhər mərkəzinə səyahət etməmələri, daha çox ictimai nəqliyyata üstünlük vermələri xahiş olunur. Bakı metrosu sərnişin daşımaya artıq hazırdır və 7 aylıq fasilədən sonra metropolitenimiz mayın 31-dən etibarən fəaliyyətini davam etdirəcək. Nazirlər Kabineti yanında operativ qərargahın təlimatlarında qeyd olunduğu kimi, hər kəs metroya daxil olarkən maskadan istifadə etməli, mümkün qədər ara məsafəsini qorumalıdır. Əməkdaşımız Dəryanur Cəfərova Bakı metropolitenində aparılan hazırlıq işləri ilə tanış olub.
Pandemiya səbəbi ilə üzləşdiyimiz məhdudiyyətlər sırasında yeraltı nəqliyyat vasitəsi olan metroların bağlanması da var idi. Bu, bir çox insanlara, əsasən də işləyən insanlara böyük bir problem yaradırdı. Çünki istifadə etdikləri tək nəqliyyat vasitəsi avtobuslar və taksilər idi. Təbii ki, böyük şəhər üçün də bu təhlükəli idi. İnsanlar iş yerlərinə gecikirdilər. Hazırda isə Bakı metropolitenində artıq işlər gedir. Mayın 31-dən etibarən metro fəaliyyətini bərpa edəcək. Lakin metro rəsmisi bildirdi ki, insanlar nə qədər qaydalara riayət etsələr, bir o qədər də onların xeyrini olacaq. Çünki əgər qaydalara əməl olunmazsa, metronun təkrar bağlanma ehtimalı var. Ötən bu 7 ay ərzində ən çox işə gedib gələnlər əziyyət çəkdi desə yalan olmaz. Metrodan istifadə edənlərin də avtobuslara üst tutması bu nəqliyyat vasitəsinin yüklənməsinə səbəb olurdu. Nəhayət ki, metrolar açılır. Ən çox bu nəqliyyat vasitəsindən müntəzəm istifadə edənlər sevinir. Sevinməklə yanaşı, bu günlərə necə gəldiyimizi də sözsüz ki, unutmamalıyıq. Maskadan istifadə, ələxsus da düzgün istifadə olunmadı. Bağlı qaldığı müddətdə səhvlərimizi düşünməyə kifayət qədər zamanımız oldu. İndi isə tətbiq etmək lazımdır ki, eyni vəziyyət təkrarlanmasın. Açıq havada maskadan istifadə məcburi olmasa da, metropolitenə daxil olarkən mütləq maskadan istifadə etmək lazımdır. Çünki metro yeraltı nəqliyyat vasitəsidir. Burada virusun yayılma ehtimalı daha böyükdür. Ona görə də gəlin metroya daxil olarkən xəbərdarlıqları gözləmədən maskamızdan mütləq istifadə edək. Bu mənada açıq hava şəraitində tibbi maska qaydası ləğv olunsa da, metropolitin qapalı mühit olduğundan burada o qaydaya əməl etmək çox vacibdir və artıq sərnişinlərimiz hər kəs də bilir ki, bu mütləqdir. Tibbi maska ən vacibi düzgün taxılmalıdır. Bu birinci vacib qaydadır. İkinci vacib qayda sosial məsafənin qorunmasıdır. Təbii ki, metropolitin bu mənada öz tərəfindən bəzi işləri görməlidir ki, sərnişinlər metrodan rahat istifadə etsinlər. Bunun üçün onu xüsusi qeyd etməyə ki, sərnişin sayından asılı olmayaraq metropolitin ən optimal hərəkət qrafikini tətbiq edəcək. Qatarların qrafikində elə böyük dəyişiklik yoxdur. Əksinə bildirildi ki, insanların işə get-gəl vaxtını nəzərə almaqla çalışılacaq ki, daha sərbəst bir şəkildə, daha rahat bir şəkildə onları mənzil başına və yaxud da işə çatdıra bilsinlər. İçərisində isə təbii ki, təmizlik işləri görülüb və yenə də metro istifadədə olduğu müddətdə də fasilələrdə metronun içərisi mütləq dezinfeksiya olunacaq. Xatırladaq ki, Bakı metropolitenin mayın 31-dən etibarən yenidən fəaliyyətə başlayacaq. Bakı metropolitenindən bildirildi ki, ilk günlərdə metrodan istifadə statistikası aparılacaq, daha sonra əlavə tədbirlər görüləcək. Lökbatan qəsəbəsi 1-ci massiv adlanan ərazidə yaşayan sakinlər verilişimizə şikayət məktubu ilə müraciət edərək bir sıra problemlərinin işıqlandırılmasını və aidiyyətli qurumlara çatdırılmasını istəyiblər. Sözü gedən ərazidə yaşayan sakinlərlə İlkin Abbas görüşüb. Gördüyünüz bu küçə Qaradağ rayonunun Lökbatan qəsəbəsində yerləşən 1-ci massiv adlanan ərazidir. Sözü gedən küçədə normal yol olmadığından gündəlik olaraq buradan hərəkət edənlərə əməlli çətinlik yaranır. Yaşlı insanlar və uşaqlar üçün bu yolda hərəkət etmək isə daha da dözülməz olur. Bir sözlə, qış aylarında çəkdikləri əziyyət ikiyə qatlanır. Palçıqda ümumiyyətlə yerilməli deyil, quluda da tozu, külək oldu, vəsio. Qapını bağla, otur içəri, çölə çıxma. Yaşamaq olmaz, nəfəs almaq olmaz. İçəridə də kimin imkanı var, kondisioneri var, yox deməli ölməlisən. Haradasa 150-200 dənə uşaq məktəbə gedir, ta asfaltın o 111-in dayanacağına kimi. Bu uşaqların qoy, canı qutarsın o palçıqdan, o sudan. Yəni o uşaqları, anaları məktəbə aparmaq üçün, gərək onda o suyu keçmək üçün. Bir dənə sapoq giydirə o uşağa, keçirdə o tərəfə, sonra bir dənə əqqəbi sumqasına qoya, gedə məktəbdə dəyişik baltarın. Massiv ərazisində mövcud olan yol problemi azmış kimi, sakinlər həmçinin küçədə hökm sürən antisanitar vəziyyətdən də giley güzar edirlər. Buradakı zibilliyin yaşayış evlərinə çox yaxın məsafədə yerləşdiyini nəzərə alsaq, o zaman sakinlərin vəziyyətini şərh etmək qarşısında söz aciz qalar. İnan, hələ ki, yay girməyib daha, birinci aydı mayın. İyidən götürüm, dayanabıq olmur. Gəlsən, bunu hələ ki, yay aylarını gördə, iyidən dəhşət olur. Özü qonum qonşunu üzgöz oluruq. O deyə turlama bura hat edirlər. Yeşikdə qoyurlar, vaxta baxın gəl təmizləmirlər. O deyə mənə qapımaza qoyma, bu deyə mənə qapımaza. Bu hara ataq? Nəyin yəpə? Qohumlarım gəlmir evə. Bir dəfə nəsə qayınvadı yıxıldı, orada palçıqda qaldı. Allah and olsun bu qışı.
Ərazidə bu cür antisanitar vəziyyətin mövcudluğu bura müxtəlif növ gəmiricilərin sahibsiz itlərin toplaşmasına gətirib çıxarır. Bir sözlə, sakinlər həm də qorxu, təşviş içində yaşamağa məcbur olurlar. Səhər-səhər qış vaxtlarında hava gec işıqlanır. Küçədə o qədər sahibsiz it olur ki, məcbursan ki, qapıları döyə-döyə gedəsən ki, ay qonşu mənə kömək elə. Sahibsiz itlər o qədər çoxdur ki, burada, yəni onlardan düzdür, onlardan kimsə istəmərəm gəlsin onları öldürsün. Amma ki, yenə də onları yığıb aparıb-arası təhvil vermək lazımdır. Ben bura gəlib zibil atanda ilanlar çox olur burada. Gəlib qapıdan, burada gördüm ki, qonşunun həyətinə girdi ilan. Qapını vurmuşam, döymüşəm ki, bəs uşaqlı evdir, gəlin baxın, bir dənə ilan girdi sizin həyətinizə. O da gəzdi, tapa bilmədi, gizləndi haradasın. Çoxlu ilanlar olur, qorxuruq zibil atmağa. Ürəyi dolu, problemləri bitib tükənməyən müsahiblərimizin real vəziyyətini gördük və göstərdik. Bu problemlərin nə vaxt aradan qaldırılacağı ilə bağlı Qaradağ rayon icra hakimiyyətinə müraciət etdik. Rayon Mənzil Kommunal Təsərrüfatı Birliyinin rəisi Namizəd İsmayılov ərazidə olan antisanitar vəziyyətə görə birbaşa sakinləri günahlandırdı. Amma bununla belə məhəllədə və göl ətrafında olan zibilliyin elə bugün aradan qaldırılacağına söz verdi. Deməli, antisanitar vəziyyəti Qaradağ rayonu həmin ərazidə yaşayan o sakinlər tərəfindən yaranır. O mütəmadi olaraq yığılır bütün məhəllələrdə, hər bir məhəllədə zibil yeşikləri var. Məhəllə arası zibil yeşikləri özləri tərəfindən icazə vermədiklərinə görə əsas yollarda biz bütün döngələrdə zibil yeşikləri qoymuşuq. Antisanitariya vəziyyəti yaradan həmən sakinlərdir. Biz mütəmadi olaraq onlardan xahiş edirik. Heç bir ödəmə də aparmırlar həmən sakinlər. Zibil pulunun ödəməsinin hələ qədər orada problemlər. Heç onu biz tələb deyiləmirik. Bizim yeganə onlardan xahişimiz odur ki, göl qırağına zibili atmasınlar. Sakinlərin yol probleminə gəlincə Namizəd İsmayılov bildirdi ki, qaldı ki, yolun təmiri nə qədər bütün qəsəbələrdə bizdə hal-hazırda yolların çəkilişi gedir. O cümlədən Löyfatan qəsəbəsində də deməli bu proqrama uyğun şəkildə formalaşır bu yol çəkilişi. Yəqin indi birinci masivin bir masivində bu dəqiqə hal-hazırda çəkiliş aparılır. İkinci də orada o yeni salınmış masivlərdir. Həmin ərazidə də asfalt örtüyü, qrafika uyğun, proqrama uyğun çəkiliş işləri aparılacaq. Ümidi hər yerdən üzülən sakinlərə yenə də ümid verildi. İndi qalır sakinlərə verilən ümidi qısa zamanda reallığa çevirmək. Bayram gününə təsadüf edən görüşümüz sona çatdı. Verilişimizin kollektivi adından hər birinizi milli qürur və fəxarət hissi ilə qeyd etdiyimiz 28 may Respublika günü münasibəti ilə təbrik edirik. Xalqımızın daim azad və müstəqil olması diləyi ilə sağ olun, salamat qalın.